Xətai rayonu 8 noyabr prospektində böyük bir ev, 8 sot torpaq ərazisi olan bir ev çıxıb satışa. Evin özü 120 kvadratdır. İkinci mərtəbə, yəni aşağıda birinci mərtəbədə eyni kvadratdadır. Evin böyük bağ hissəsi var. Meyvə ağacları, dənizə panoraması var. Böyük bir ərazidir. Bütün bu ərazi hasarın içində bu evə məxsusdur. Dənizə belə bir panoraması da var, mənzərəsi var. Bu evin daxilidir. Qoşa daşdan tikilib, 4 otaqdan ibarətdir, dəhliz sistemidir. Burada da böyük bir zal var. Bu otaqda pəncərə açmaq arxaya mümkündür. Lazım olsa ev yiyəsi özü də açıb verə bilər. Öz həyətinə baxır pəncərələr. Böyük, möhtəşəm bir evdir. 120 kvadrat aşağıda, 120 kvadrat yuxarıda. 8 sot torpağın içində yerləşir. Böyük həyəti var, gördünüz. Yola yaxındır. Qiymət elan üzərində yazılacaq. Salanda balıq düşdü qırmağa. Biri qaqaş